Türkiyə Silahlı Qüvvələri Suriya, İraq, Kipr, Azərbaycan, Liviya, Aralıq dənizinin şərqi və başqa coğrafiyalarda, ölkədə və sərhəd xaricində hüquqlarımızı, əlaqələrimizi, maraqlarımızı qurmaq, regional və qlobal sülhü, sabitliyi, dost və qardaşlarımızın haqqını, hüququnu qurmaq üçün böyük fədakarlıq və qəhrəmanlıqla apardığı mübarizəni davam etdirir. Bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar, Təqaüdçü Zabitlər Dərnəyi və Türkiyə Təqaüdçü Çavuşlar Dərnəyinin başçılarını idarə heyət üzvlərinə qəbul edərkən bildirib. Onun sözlərinə görə Türkiyə Silahlı Qüvvələri ağıl və elm işığında konstitusiya çərçivəsində qanunlara uyğun olaraq Türk millətinin əmrindədir. Buna heç kim şübhə etməsin.